Lənkəranda çay, çəltik və sitrus meyvələri istehsalının inkişafı mərhələlərinə dair ölkə başçısının qarşıya qoyduğu vəzifələrin icrası ilə bağlı işlərə başlanılıb. 2018-ci ildə Masallıda çəltik sahələri daha da genişləndirilməsi nəzərdə tutulub. Agrolizing Açıq Səhmdar Cəmiyyətinin Cəlilabad Regional Nümayəndəliyinin Masallı Yardımlı Bölməsinin rəhbəri Adil Əsənovun sözlərinə görə, çəltikçilik Masallı rayonu üçün yeni sahə olmasa da uzun müddət unudulduğundan müasir tipli texnikalara ehtiyac yaranıb. Artıq bu ehtiyacları ödəmək üçün bölməyə 6 adda müasir tipli yeni aqreqatlar gətirilib. İndiyə kimi bütün növ texnikalardan istifadə olunub, optimal müddətdə taxıl biçini başa çatıbdır, kombay istənilən qədər var, traktordur, sonra gübrə səpəndir, universal kultivatordur, bunlar gətirilmişik. Masallı rayonu üçün ənənəvi olan çəltik sahələri 2017-ci ildə 195 hektara çatdırılıb. Vaxtında görülən agrotexniki qulluq nəticəsində sahələrdən 560 ton məhsul toplanıb. 2018-ci ildə əkin sahələrinin artırılaraq 300 hektara çatdırılması nəzərdə tutulub. Bunun üçün ilk növbədə rayona mini kombayn, ştil yetişdirən və ştiləkən koverin, lazer nümala və digər texnikaların gətirilməsi nəzərdə tutulub. Yüksək məhsuldarlığın əldə edilməsi üçün əsas şərtlərdən hesab edilən mineral gübrələrin istifadəsi də diqqətdə olan məsələlərdəndir. Hal-hazırda müxtəlif növ gübrələr var. Bu yaxınlarda əlavə balqonlar da biz qəbul edəcəyik. Gübrə tərəfdən heç bir çətinlik indiyə kimi olmayacaqdı. Masallı rayonunda 24 min hektar əkin sahəsi mövcuddur ki, bunun da 16 min hektarında tərəvəz və dənli bitkilərin əkilməsi qarşıya məqsəd qoyulub. Aytən Sakitqızı, Elşən Fezullayev, Zahid Aydınoğlu, Masallı.